Cəzasız müddətdə Ermənistan daha da azğınlaşır. Artıq diplomatlar deyil, silahlar işə düşməlidir. Mənasız müzakirələr zaman itkisidir. Videoya keçməzdən əvvəl kanalımıza abunə olun və bildirim düyməsini aktiv eləyin. Azərbaycan torpaqlarının 20%-ni üçüncü qüvvələrin yardımı ilə işğal edən, işğalda saxladığı ərazilərdə etnik təmizləmə aparan və milyona yaxın Azərbaycanlının yurdundan qovan Ermənistan baş naziri Nikol Paşinyan güc tətbiqindən narahat imiş. Baş nazir Birləşmiş Millətlər Təşkilatı Baş Assambleyasında çıxışı zamanı təşkilatın dəyərlər sistemində güc tətbiqinin qadağan olunduğunu bildirib. Paşinyan həmçinin BMT-nin ölkələrin ərazi bütövlüyünü prioritet seçməsindən narahatlığını dolayı yolla ifadə edərək, xalqların öz müqəddəratını təyini haqqından vazgeçilməməldir deyib. Baş nazirin beynəlxalq tribunada səsləndirdiyi ifadələri Şərqə təhlil edən Demokratiya və İnsan Hüquqları İnstitutunun rəhbəri Hüquq müdafiəçisi Əhməd Şahidov deyib ki, Paşinyanın və Qarabağdakı separatçı rejim rəhbərlərinin bəyanatları göstərir ki, Ermənistan dövləti riyakâr siyasətdən və işğalçıq siyasətindən əl çəkmək fikrində deyil. Ekspertin sözlərinə görə, Azərbaycan tərəfi sülh danışıqları çərçivəsində sonuncu ümidini də itirib. Bütün imkanlar və fürsətlər tükənib. Beynəhayə qanunvericilik işləmir. Təfəllərləndə gündəmə gətirilməsinə baxmayaraq, BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi icra olunmur. Atətin, Avropa Şurasının, Avropa Parlamentinin onlarla qərarları yerinə yetirilmir. Cəzasız mühitdə işğalçı Ermənistan bir qədər də azğınlaşır. Əslində Paşinyan hökumətinin iküzlü yanaşması hakimiyyəti ələ keçirdiyi ilk gündən özünü göstərir. Ermənistan rəhbərləri hər zaman beynəlxalq təşkilatlarda özlərini məzlum, zərər çəkmiş tərəf kimi təqdim etməyə çalışıblar. Regionda ishalçılıq siyasətini davam etdiriblər. BMT-ni fürsət kimi dəyərləndirən Paşinyan növbəti dəfə Ermənlərinin haqlı tərəf olduğunu iddia etməyə, dünya iqtisaimatını aldatmağa çalışıb. Əhməd Şahidov qeyd eləyib ki, regiondakı gərginliyin və qeyri-stabilliyin yaranmasının yeganə səbəbi Ermənistanın təcavüzkâr siyasətidir. Əgər Paşinyan BMT-dən münaqişənin həllinə yardım göstərməsini istəyirsə, ilk növbədə Təhlükəsizlik Şurasının 4 qətnaməsini yerinə yetirsin. Beynəlxalq aklara, qanunlara hörmət göstərirsə, heç olmasa birinci aktın reallaşmasına imkan yaratsın. Erməni tərəfi qətiyən səmimi deyil. Quyruğu qapı arxasında qaldığı üçün cəh Rusiyadan, cəh qərb ölkələrindən yardım umur. Təxribat yönlü hadisələri göstərir ki, Ermənistanla ancaq güc yolu ilə danışmaq lazımdır. Münaqişənin həllində humanitar addımlara etimad qalmayıb. Artıq diplomatlar deyil, silahlar işə düşməlidir. Mənasız müzakirələr zaman ikisidir. Və sadəcə ermənlərə sərf eləyir.